Salam, hörmətli izləyicilərimiz, bir daha xoş gördük sizləri. Bugün yenə Masazır qəsəbəsi Yeni Bakı Yaşayış Kompleksinin arxa hissəsində gözəl şəxsi evimizlə sizin qarşınızdayıq. Şəxsi evimiz 10 il bundan öncə öz sahibi tərəfindən inşa olunmuş bir evdir. Nə alınıb, nə barter olunub, öz üçün, şəxsi yaşam üçün istifadə elədiyi, tikdiyi villamızdır, həyət evimizdir. Evimiz 6 sot torpaq sahəsi üzərində yerləşir. Əlavə 4-5 sotda həyətin girişində bax bu cür yer salınıbdır, hörmətli izləyicilərimiz. Bu da ev sahibinə aiddir, amma 6 sot sənədli qubçalı evimizdir. 3 mərtəbədir, 7 otaqlı evdir, mansardda var. Mansardda görülən işlər qalıbdır. Videomuzu diqqətlə izləyin. Çox gözəl bir evdir, şəxsi ev. Bütün 4 tərəfdən görürsünüz, pəncərələr dəmir barmaqlarla əhatə olunub. Burada suyu var. Burada bu cür həm yay mətbəxdir, həm kotelli kimi, texnik otaq kimi fəaliyyət göstərir. Evin 4 bir tərəfinə hərəkət etmək mümkündür. Burada sanitar qovşağımız var. Hal-hazırda həyət üçün istifadə olunur. Evini görürsünüz, 4 bir tərəfinə keçib hərəkət etmək mümkündür. Həyətdə meyvə ağacları, baseynası mövcuddur. İndi hal-hazırda baseynə tərəf gedirik, sizlər üçün təqdim edəcəm. Bu da arxa həyətimiz, metlaqdaşla döşənmiş, qəşəng, super görkəmli bir evimiz. Evimizin qiyməti 270 min manat. Real müştərilərə qiymətdə cüzi endirim olunacaq. Evimizin də üzü, yan hissələri, iti bucaq hissələri ağlaydaşla üzlənilibdir. Həyət çox geniş. Burada da dekorativ meyvə ağacları, eksotik ağaclar, daim qulluq olunan bağı mövcuddur. Çox möhtəşəm, gözəl bir evdir. Burada da bax bu cür baseynamız mövcuddur. 1.70 dərinliyində 8 metr yarım, 9 metr uzunluğunda konusvari bir baseyndir. Aşma havuzu var. Baseynin ventilyasiya sistemi, suyun dövriyə sistemi burada yerləşir. Bax bu cür möhtəşəm evimiz 7 otaqlı şəxsi yaşam üçün məqsədlə tikilən bir evdir. Qiymət 270 min manat. Real müştərilərə qiymətdə endirim olunacaq. Evin də torpağında qubçası var. İpotekası hazır olanlar buyurub müraciət edə bilər. Qaz, su, işıq, telefon, internet, mərkəzi kanalizasiya, hər bir xətləri, kommunal xətləri yerində və işlək daimdir. Açıq bir ərazidə yerləşir. İki tərəf, evin iki tərəfi yol hissəyə düşür. Çox gözəl bir evdir, hörmətli izləyicilərimiz. Bax, evin də üz görünüşü bu cürdür. 7 otaqlı evimiz 270 min manata öz alıcısını gözləyir. İndi isə evə daxil olaq, evimizin sizlər üçün təqdim edim. Evin içinə daxil olduq, hörmətli izləyicilərimiz. Birinci mərtəbəmiz demək olar ki, döşəmədən isitmə, evin istilik sistemi, kombi sistemi. Mətbəxtimiz yerləşir orada. Mətbəxti videonun sonunda qeyd edəcəm. Salona daxil olaq. Birinci sort növ parketdən əldə olunmuş döşəmə, onluq süpürgəlik. Bu da TV stendimiz. Evimiz əşyasız satılır. Kombi, mətbəx möbeli qiymətə daxil qalacaq. Sənədlər yerində. Qoşa monolit beton, kalonla inşa olunmuş uzun illərin əməyi. Qapılarımız bahalı qapıdır, hörmətli izləyicilərimiz. Birinci mərtəbədə mətbəx, salon, sanitar qovşaq, hamam otağı və bir ədəd yataq otağı var. Ev sahibi buranı istirahət otağı kimi nəzərdə tutub istifadə edir. Siz isə hər məqsədə uyğun istifadə edə bilərsiniz. Bax bu cür qəşəng 18 kvadratlıq yataq otağımız. Bu evimizin hamam otağı döşəmədən isitməli. Deməli 2,5-3-ə 7 kvadrat yarımlıq
Hamam otağımız döşəmədən isitməli. Hal-hazırda istifadə olunmur. Çünki yaşayış az olur burada. Bu isə evin 3 kvadratlıq sanitar qovşaq hissəmiz. Pilləkən altı boşluğu lazım olan, lazım olmayan əşyaları buraya yığmaq mümkündür. Birinci, ikinci mərtəbə və üçüncü mərtəbə arası monolit beton. Pilləkəni görürsünüz, sürahilərini və döşəməsini bahalı fıstıq ağacının əldə olunmuş taxtalardan istifadə olunub. İkinci mərtəbədə 4 yataq otağımız, bir sanitar qovşağımız yerləşir. Təmirə aid kim alsa buranı təmirə aid iş görməyəcək. Döşəmədən də tavana qədər olan hündürlük 3 metr 20 santi. Bu da evimizin 18 kvadratlıq bir yataq otağı. İkinci mərtəbənin döşəməsi şam ağacındandır. Bu isə ikinci mərtəbədə olan ikinci mərtəbənin ikinci yataq otağı və ümumi evin üçüncü yataq otağı. 22 kvadrat sahəsi mövcuddur. Çox geniş yataq otaqlarına malik bir evdir. Çox genişdir yataq otaqlarımız. Bax, bu cür sport lampalarımız da var. Bu da 22 kvadratlıq evimizin digər bir yataq otağı. Ümumilikdə evimizdə 5 yataq otağı, 1 salon, mətbəx, 4 sanitar qovşaq və bir mansarddan ibarətdir. Dördün dördü olan 16 kvadratlıq digər bir yataq otağımız. Evimizdə 2 ədəd də balkon mövcuddur. 2 yataq otağından balkona çıxış giriş istifadə olunur. Bu evimizin sanitar qovşaq hissəmiz. Bura çamaşırxana kimi nəzərdə tutulur və ev sahibləri buranı istifadə eləmir. Amma buranı alan çamaşırxana kimi istifadə edirlər. Bu da ikinci mərtəbədə olan 6 kvadratlıq 2-3 olan sanitar qovşaq hissəmiz. Qəşəng formada. Buradan isə mansarda çıxış var. Mansardda yarı işlər qalıb. Ev sahibi uzun vaxt burada yaşamadığı üçün təmirə ehtiyacı var və oradan da mansarda çıxış var. Böyük mansard var. Evimiz ümumilikdə 300 kvadrat yaşayış sahəsindən ibarətdir. 120 kvadrat da, 150 kvadrat da mansard hissəmiz var. Evimiz ümumilikdə 12-nin 12-yə tikilən bir villamızdır. Buyurun hörmətli izləyicilərimiz. İndi isə sonda mətbəxdə sizlər üçün təqdim edim. Bu da evimizin mətbəx hissəsi 16 kvadrat membran mətbəx mebeldir. Hörmətli izləyicilərimiz, qəşəng, super təmirli, təmirə aid iş görmədən bu evdə yaşayacaqsınız. Buyurun hörmətli izləyicilərimiz, diqqətinizi və izləyiniz üçün sizlərə təşəkkür edirik.